Mayın 1-dən ölkə üzrə 18 yaşına çatmış bütün vətəndaşların vaksinasiyasına başlanılacaq. Bu barədə Nazirlər Kabineti yanında Operativ Qərargahın bu gün keçirilən brifinqində məlumat verilib. Səhiyyə Nazirinin birinci müavini, Səhiyyə Nazirinin vəzifələrinin müvəqqəti icra edən Teymur Musayev hər bir vətəndaşı bu kampaniyaya qoşulmağa çağırır. Qeydətəki Nazirlər Kabinetinin 2021-ci il 16 yanvar tarixli sərəncamı ilə Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022 illər üçün vaksinasiya strategiyasına uyğun olaraq əhalinin peyvəndlənməsi mərhələli şəkildə həyata keçirilir. İlkin mərhələdə səhiyyə müəssisələrində çalışan tibbçiləri həmçinin yaşlı vətəndaşlar peyvənd olunublar. Martın 22-sindən etibarən 40 yaşdan yuxarı vətəndaşların da peyvəndlənməsinə başlanılıb.